Karşıda mazik gel kiriyin. Alo. Alo. Polis 33-767 haram nömrəsidir. Mənim Bangladeşdir bu. Alo. Sesini çıxartma. Alo. 1500 almışdım. Miau. Pardon. Tamamı sana gömdü. Necə bu səsin? Ha, polis 33 ilə başlayırdı. 760. Nigeriyandı. Mən Bangladeş bilirdim axı. Deyə yenə zəng gəlir həmən nömrə. Bax, polis 33-767-805-125. Bax, bu nə nömrədir? Bangladeş olacaq bu. Bangladeş arası bilirəm ki. Bangladeş arası... Fransa Paris deyib. Deyib, Fransa 33-76. Fransadan mazək gəlindi. Hə, Paşinyan da deyib. Alo. Alo. Bax, yenə adı bu elədi. Deyilə Paşinyandı. Paşinyan olsa sən onun başını yoxun, Paşinyan eləyəcəm. Deyə yenə zəng gəl. Bax, nə demək şey. Yox, ucu kimdir da bu? Alo. Alo. Oo, onun səsinə qorxdum ha, yavaş danış. Bəli. Çox sağ ol, nə tər danışdınızsınız, qorxdum. Siz harada yaşayırsınız? Fransada. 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 Yaxşıyam, Fransadan zəng gəlirsiniz mə? Nədən gələmdik ki, Fransa haradır ki, səndən artıq olan yığmayacaq ki, nə var, nə yox? Çox sağ ol, Burad, təşəkkür edirəm. Bir şey yox, şəkarım bağlı yox. Burad, mikrofondan çıxayıb söz deyirəm. Tümam, ha, yaxşı, deyim, deyim. Dərim yağlıdır, deyim, açıcım əlif ki, deyim. Kimsiniz? Ooo, şeydir, bu mənim dəstəkçim, Game Over. Siz Fransada yaşayırsınız. Maha dəstək olub, bilirsən nə qədər maha hədiyyə atır. Çox sağ ol, mənim gözəl qardaşım, nə yaxşı sən gələdin. Hə, sən mənim o düşmənimə gedib yazmışdın ki, sən mənim gedib düşmənimə yazmışdın ki, direktə sağ yazmışam, qulub, bax, ona yazırdın, o da sənin iş yazılarını oxumurdu. Mənim ki, pisliyə deyib, pisliyənin. Həqiqə söz yazmışdı. Bə direktə nə yazırdın, yaxşı? Elə yazırdın. Ya, qəşətdir, kim o? Boş ver, paxıllıqdır, paxıllıqdır, bırak, paxıllıqdır.